Xəbəri qeyd edir ki, Afşin Babəkin son bəzdini tutandan sonra onu 3 gün, 3 gecə yandırdı və ərəblər dağıtdı. Bax, budur dağıntının nəticələri. Hal-hazırda qalxdığımız xəndək zolağı ki var, qalanın ikinci xəndəkidir. Diqqətlə baxın, düşmən qalaya hücum eləyəndə bu xəndəklər uçulub, biraz dolub, amma təqribən dərinliyi 2-3 metrədir bunun. Bundan nə eni dərinliyi. Bundan da düşmən tullana bilir, məcbur olur xəndəyə düşüb, əks tərəfə dırmaşmaqdan ötürü qaladakı qüvvələr düşməni vurub, yıxır. Diqqətlə baxın, arxa hissəni xəndək düz gedib Lənkəran çayına düşür. Bu tərəfdən isə Lənkəran çayının bu hissəsindən xəndək gəlir, belə gedir. Ola bilsin, ehtimal ki, Lənkəran çayından başlayıb Lənkəran çayına birləşir bu xəndək. Ola bilsin, bir vaxt çayın suyunu bura bağlayıblar. Hətta bu xəndəklərdə su olub. 5 sant eni uzunu 32 sant-dır. Bu küllə gəcin məhlulun birləşməsindən və buna yumurta da qarışdırırlar. Və birləşmədən bu birləşdirici vasitəni yaradıblar ki, əsrlər keçib, amma bu bundan qopmur. Və bu tərkibin kimyəvi bioloji analizi sübut edib ki, bu ilkin orta əsrlərə ifadə olunur ilkin orta əsrlər. İlkin orta 5, 6, 7-ci əsr. Amma 6-cı əsrdə artıq buranın qalanın hakimi məlumdur. 7-ci əsrdə qala hakimi Bəhramın ərəblərə qarşı burada müqavimət göstərməsi məlumdur. Yəni 642-ci ildə ərəblər Ərdəbili tutanda Bəhramın qardaşı İsfəndiyar, Ümumi Azərbaycan hakimi Ərdəbildə otururdu və Bəhram isə Gilandan tutmuş Şirvana qədər ərazini bu qaladan idarə edirdi. Bəlləbur qalasından. Balabur qalasından. İlkin adı. Və beləliklə, indiki formada Bəlləbur deyirlər. Bəhram ərəblərə qarşı müqavimət göstərir. İsfəndiyar onlarla müqavilə bağlamasına baxmayaraq, onlar Bərdə yaxınlığında Cavanşirə məğlub olub, oradan Bələncərə, Dərbənd istiqamətindən keçib Bələncərə gedəndə Bəhram onlara qarşı qiyam eləyir və İsfəndiyarın bağladığı müqaviləni saymır. Halbuki İsfəndiyarı ərəblər özləri ilə girov aparmışdılar. 43-cü il Bələncər döyüşündən sonra qayıdırlar, 44-cü ildə Bəhrəmi qardaşının vasitəsi ilə, təkidi ilə yenidən özlərinə tabi eləyirlər, öldürmürlər. Lakin Ərdəbil və Ərdəbil nahiyyəsi əhalisinin vergilərini artırırlar. Yerli əhali özü bu qalaya Bəlləbur qalası ilə, kəndin adı ilə Bəlləbur qalası deməklə yanaşı, həm də Babək qalası deyir. Və ehtimal olunur ki, bəzi mənbələrdə də bu yazılıb, bu Babəkin sonuncu bəzidir. Bu da bəzlərdən biridir. Və Babəkin məqlubiyyəti, Ərəb xilafətinə məqlub olması, Afşinə məqlub olması bu qalada baş verib. Bu qalada Babəki mühasirə ediblər. Cənub tərəfdən Şindan, şərq tərəfdən Ərdəbil, qərb tərəfdən Bərzənd qalaları, indi o ərazi yardımlıdadır, Bərzənd adlanır. Mühasirə etmişlər və bu qalanı, bayaq xəndəklər var burada, xəndək döyüşləri gedir, çoxlu ərəb burada qırılsa da, axırda Xürrəmilər, yəni Babək döyüşçüləri məğlub olur. Babək də dediyimiz o gizli quyu vasitəsi ilə qaladan çıxır, öz qohumlarının vasitəsi ilə, yaxınları vasitəsi ilə və üzü dənizə tərəf olan qamışlıqlar, cəzirəlikləri, incidə kölköstü cəzirəliklər vasitəsi ilə üzü Muğana, Muğandan arazi keçərək gedir. İndiki Zəngəzur arasında Səhəl Əl-Sumbatın iqamətgahında himayə olunur güya Səhəl Əl-Sumbat. Səhəl Əl-Sumbat da onu Əbu Saç Divdada təhvil verir. Əbu Saç Divdad isə türk mənşəli, əslən Türkmənistandan olan ərəblərin güclü sərkərdəsi Azərbaycan üzrə ordu başçısı kimi tanınırdı və ona təhvil verir. O da onu, yəni əsir edilmiş Babəki Afşinə təhvil verərək onu Samirəyə aparırlar və
Mart ayının 14-də Samirədə onu edam edirlər. Hesablamalar göstərir ki, mart ayının 14-ü həmən il çərşənbə günü olub. Deməli, yanvarın 4-də Samirəyə çatır xəlifə, yanvarın 4-dən 3 ay 10 gün Babəklə söhbətlər aparır. Onu öz ordusuna sərkərdə kimi qəbul etmək istəyir. Çünki xalq qoşunu ilə Babək nizami qoşununa qalib gəlirdi. Böyük sərkərdəlik qabiliyyətinə malik olduğu üçün bununla söhbətlər gedir və hər yox deyəndən sonra bir yaxın ailə üzvünü onun gözünün qarşısında edam edirlər. Lakin o inadından dönmür. Ən nəhayət xəlifə bir sarsaq fərman verir, sağ ayağını topuqdan bir qarış yuxarı, sol ayağını dizindən bir qarış aşağı, dirsəqindən bir qarış aşağı, nə biləyindən bir qarış yuxarı kəsin, doğrayın, yığın qarnına, başını Xorasana göndərin. Çünki Xorasanda qiyam var idi, Abbasilərə qarşı cəsədini Samirədən asın. Bu cürə, amma Babək deyir, asılan zaman yalvarış etməyib, yenə yalvarmayıb. Hətta edamı mərd mədana qəbul edir. Çünki Babək öz ideyası, inamı uğrunda ölürdü. Babək Azərbaycan xalqının ilk şəhidlərindən biridir. Bəlim, bura necə xarabalığa çevrilir, daha sonra necə xarabalığa çevrilir bu? Təbəri qeyd edir ki, Afşin bəzdi tutandan sonra Babəkin qalasını 3 gün, 3 gecə dağıtdı və yandırdı. Bu xəbər həbsdə olan Babəkə çatanda Afşin onun xahişini dinləmək istəyirdi. Xahiş edirəm ki, mənim bəzimi mənə göstər. Bərcan bəzdən hündürdü. Oradan bura görünür. Və göründüyü kimi, diqqətlə baxın, divar 5 metri hündürlükdədir. Qalanın divarıdır. Amma ağacın kökü 5 metri dərinlikdədir. Ağacın gövdəsi 4 metrədən başlanır. Görünür bura qədər içəridən qala olub. Bu qalanın qıraq divarıdır, 5 metrə divar hündürlüyü olub və içəri qalı olub. Dağıdıblar ki, diqqətlə buranı çəkin, xahiş edirəm. İçəri tərəfə baxın, 1 metr yarım nizamı hörülmüş divardan sonra içəridə kərpicdə dağınıq formadadır. Dağınıq formada olması sübut edir ki, həqiqətən qalanı uçurmuşlar, dağıtmışlar, 4 metrə içəri tərəfdən qalanın İçərisi doldurulub və sonradan İslam hakim dini olub. Hakim dini olduğu üçün bunun kafir qalası, Xürrəmi qalası, Babəkə zındıq deyirdilər, zındıq qalası və müsəlman olan əhali də bu qalaya gəlib getməyə, dağılmış qalaya gəlib getməyə qorxurmuş. Sovet dönəmində isə bu qalanı uçurdurlar divarlarını. Hələ uçurulub bu qədər qalıb. Ətraf kənd əhalisi bu qalanın kərpiclərini daşıyıb özünə tövlə hind tikirmiş. İndi bu kəndlərin həyatına girsək, bu kərpiclərin eynisini olan həyatlərində görərik. Və beləliklə, bu qala hal-hazırda dövlətimiz tərəfindən qorunur, qoruq arasıdır. Gördüyünüz qalanın arasını gəzəndə ətraf çəpərlənib və biz çəpərdən keçdik, gəldik bura. İnşallah gələcəkdə dövlətimiz bununla maddi vəsait buraxacaq, bu qala təmir olunacaq və bir turizm mərkəzi də burada yaradılacaq. İnşallah buna ümid varıq. Ziya Bunyadov Azərbaycan 9-cu əsrlər kitabında baxın. Taylasan, Əl-Bəzzeyn, Araz çayı buradadır. Gözlən, buradan keçir də, Bəzzeynlə keçir Araz çayına o tərəfə gedir, qafan. Gözlən. İndiki Zəngəzur zonası. Baxın, Mərvdə, Cürcanda və Təyləsanda və Əl-Bəzzeyndə Babək üsyanı, Təbəristan üsyanı, Cürcan, yəni Mərv üsyanı. İmam Rıza Mərvdə üsyan qaldırıb Aminə qarşı. Amin də Harun Ər-Rəşidin oğlu idi, Ərəb qızından olmuşdu. Məmun Möhtəsim isə Türkmən qızından olmuşdu, Mərvdə olmuşdu. Məmun və Möhtəsim İmam Rızadan istifadə etdilər Aminə qarşı. Və
Bağdatda oturan Amin'e karşı. Nəticədə Amin məğlub oldu bunlara. Diqqətli olun. 16-cı ildən Babək Xürrəmidin hərəkəti başlanır. Ərəblər 19-cu ildə onun üstünə nizamı ordu göndərirlər. Niyə 17-18-də göndərə bilmirlər? Çünki Amin 17-18-ci ilə qədər hakimiyyətdə idi. Aminin yerini məmun tutandan sonra 19-cu ildə Bağdadda hakim olandan sonra 19-cu ildə Nizami Ərəb ordusunu Babəkin üzərindən hücumə göndərdi. Bax. Artıq bu vaxt İmam Rıza yox idi. İmam Rızanı hələ Mərvdə o zəhərləyib öldürmüşdü. Halbuki Mərvdə. Halbuki ona varisim sən Mədinə deyib Mədinədən Mərvə çağırdı. Mari indi Mari Türkmenistan arasında Mərvə çağırdı. Sonra isə öz niyyətinə nail olandan sonra, Amin onun qarşısında tabi olandan sonra, hakimiyyəti ona verəndən sonra o İmam Rızanı zəhərlədi. Özdə açıq aşkar ona söyləyərək zəhərlədi. Əvvəl isə xalqı öz tərəfinə çəkmək üçün Peyğəmbər nəticəsini, nəvələrinin tərəfdarı olduğu kimi bildirdi. Bütün müsəlman aləmini, şia aləmini özünə tərəf çəkdi. Güyə Peyğəmbər nəticəsini İmam Rızanı öz varisi elan edir. Ondan sonra xəlifə İmam Rıza olacaq. Amma Amini məğlub edən kimi İmam Rızanı zəhərlədi. Və İmam Rıza bu hadisəni biləndə Mərvdən qərb tərəfə çəkilir. Tus şəhərinə. Tus onda böyük şəhər olur. İndi xaraba bir kənddir. Tus hakiminə hökm edir ki, onu oradan qov. Təbəri qeyd edir ki, Afşin Babəkin son bəzdini tutandan sonra onu 3 gün, 3 gecə yandırdı və ərəblər dağıtdı. Bax, budur dağıntının nəticələri. Qalanın pik hissəsi hələ yuxarıdadır. Uçurulmuş divarların kərpicləridir. Bu ətək bütöv, bu dağılmış qalanın içərisidir. Dağılan kərpiclərdən ibarətdir ki, bütün bu ərazi kərpicdir. Bu kərpiclərdən nə qədər Sovet dövründə ətraf əhali aparıb özünə tövlə, hin, nə bilim, nə tikib. Yəni, tariximizi bilə-bilə öz əhalimiz dağıdıb. Çünki Sovet dönəmində bizim bu cür tarixi abidələrimizdə qayğı olmuyub. İnşallah müstəqil Azərbaycan dövlətimiz bu qalaya da öz qayğısını göstərəcək. Qala qismən də olsa təmir olunacaq və turizm mərkəzlərinin birinə çevriləcək.